Ermənistan Milli Təhlükəsizlik Xidməti Azərbaycanla sərhəddə saxlanılmış Elvin İbrahimovun təhlükəsizliyinə zəmanət verərək doğmaları ilə görüşünü təmin etməyə hazırdır. Saxlanılan şəxs əməliyyat olunub, vəziyyəti qənaət bəxşdir. Bunu Ermənistan ombudsmanı Arman Totayan Twitter səhifəsində yazıb. Onun sözlərinə görə Elvin İbrahimov ailəsi ilə danışmasına yardım göstərilməsini xahiş edib. Ermənistan ombudsmanı İbrahimovun doğmaları ilə görüşünün mümkünlüyünü Ermənistan Milli Təhlükəsizlik Xidmətinin direktoru ilə müzakirə edib. Milli Təhlükəsizlik Xidməti Elvin İbrahimovun ailəsi ilə yazılı telefon və ya video əlaqəsini təmin etməyə, onun ailəsi ilə görüşünü təşkil etməyə, onların təhlükəsizliyinə zəmanət verməyə hazır olduğunu bəyan edib. Azərbaycan-erməni tərəfə keçən Elvin İbrahimovun anası Qərənfil İbrahimova ilə də əlaqə saxladıq. Bu məlumatdan xəbərdar olub-olmadığını sual etdik. Ombudsman belə bir fikir səsləndirdi ki, Elvin ailə üzvləri ilə görüşmək istəyir, hazırıq bunu eləməyə. Sizə hər hansı bir məlumat daxil olub? İstəyirəm, qurban olun, görüşmək, mən rəyəm yatır, rəyəmə qurban olun, istəyirəm görüşmək. Bununla bağlı informasiya daxil olub sizə, nəsə deyiblər sizə? Mənə cəmiyyətçi, Ağdamda, Xuda verdi müəllim deyir ki, məktub yazdım, məktubumu çatdırıb, amma danışığı deyir, erilmiş yolda danışdıracam, hələ heç bir məlumatım yoxdur. Mən müraciət eləmişəm, hələ istəyirəm danışmaq, görüşmək. Onu da qeyd edək ki, Elvin İbrahimova qarşı sərhədi qanunsuz keçmək maddəsi üzrə cinayət işi qaldırılıb. Elvin İbrahimovun azad edilməsi üçün beynəlxalq təşkilatlara müraciət olunub. Beynəlxalq Qızıl Xaç Komitəsinin nümayəndələri ona baş çəkiblər. Əsir və itkin düşmüş girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyası, o cümlədən ombudsman aparatı Elvin İbrahimovun işini diqqətdə saxladığını deyir. Və Azərbaycan ombudsmanı mümkün beynəlxalq hüquq müdafiə mexanizmlərindən istifadə etməklə tez bir zamanda Azərbaycan vətəndaşının əsirlikdən azad edilməsi istiqamətində iş aparmaqdadır. Eyni zamanda vurğulamaq istərdim ki, müharibə zamanı mülki şəxslərin müdafiəsi dair Cenevrə Konvensiyasının 16-cı maddəsinin tələblərinə əsasən, əlilliyi olan şəxslər əgər girov götürülərsə, onlara münasibətdə xüsusi yanaşma sərgilənməli və tez bir zamanda mənsub olduğu ölkəyə qaytarılmalıdır. Lakin təəssüflə qeyd etmək istərdim ki, Ermənistan tərəfi hər zaman olduğu kimi bu dəfə də beynəlxalq hüquq norma və prinsiplərini pozaraq, birincisi mülki şəxsləri girov götürmüş, ikincisi isə həmin şəxs xüsusilə kövrək qruplara mənsub olmasına baxmayaraq, yəni 50 olan şəxs olmasına baxmayaraq, onun tez bir zamanda öz ölkəsində qaytarılması istiqamətində hər hansı bir tədbir görməmişdir. Və Azərbaycan ombudsmanda təbii ki, qeyd olunan məsələləri diqqətə çatdırmaqla və mövcud beynəlxalq hüquq və normalarına istinad etməklə beynəlxalq hüquq müdafiə mexanizmlərini tez bir zamanda bu prosesi cəlb etməklə əsir vətəndaşımızın geri qaytarılması istiqamətində fəaliyyət göstərəcəkdir. Ermənistan tərəfinə mənsub bəzi dövlət rəsmilərindən, o cümlədən Ermənistan ombudsmanından Elvinlə bağlı, Elvin ailəsinin Ermənistan ərazisində görüşülməsinə şərait yaradılması ilə bağlı verdiyi məlumatlar yalnız və yalnız siyasi dividentlər gətirməyə yönəlmiş bəyanat olmaqla beynəlxalq hüquq və norma və prinsiplərinə ziddir. Xatırladaq ki, Qazağın Yuxarı Salahlı kənd sakini 33 yaşlı Elvin İbrahimov martın 15-dən 16-sına keçən gecə Qazağın Ermənistanın Noyanbiryan rayonu ilə sərhəd xəttində yol azaraq qarşı tərəfə keçib. Sərhədi keçərkən Ermənistan hərbçiləri tərəfindən açılmış atəş nəticəsində yaralanıb. O, ikinci qrup əlildir və psixoloji problemi var.